Lənkəran rayonunun Osa kənd sakini 15 yaşlı Məhəmmədəli Nəcəfov gecə saatlarında ağır vəziyyətdə Lənkəran rayon mərkəz xəstəxanasına çatdırılıb. Həkimlər yeniyetməyə dəqiqləşdirilməmiş anaflaktik şok diaqnozu qoyub və təcili olaraq reanimasiya şöbəsində yerləşdiriblər. Xəstə idi balaca gözləməçi idi. Saat 10-un yarısındaydı. Dədə dedi, "Baba məni aparıq doktora." Gətirdilər. "Sən gəldim." dedi, "Yaxşısınız." "Yaxşıdır, yaxşı." bir də çağırdı, dedi. Öldü saat O bir dəzada, elə də. Mən burada olmamışam. Soqtdan da qızdırması vardı, ya necə? Yox, he, yox. Ümumiyyətlə Qızılca ilə bağlı nəsə bir əlaqə. Bilmirəm. Aparılan bütün reanimasiya tədbirlərinə baxmayaraq yeniyetmə bu gün dünyasını dəyişib. E, 22.12.2023-cü il tarixində saat e, 22.15 dərəcələrində 2008-ci il təbəllüdlü Lənkəran rayonu 38-ci kənd sakini Necəfov Məhəmmədəli Cahid oğlu kəskin respirator xəstəlik, hipertermiya, mədə-bağırsaq pozğunluğu diaqnozu ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Xəstəyə zəruri ilkin tibbi xidmətlər göstərilib. Xəstədə anafilaktik şok yaşanıb və reanimasiya şöbəsinə yerləşdirilib. Bütün reanimasiya tədbirlərinə baxmayaraq ölüm faktı qeydə alındı. Meyit adəti üzrə təffil verilib. Fakla bağlı araşdırma aparılır. İlkin Rızayev Aytan Sakit qızı Rövşən Almazoğlu APA TV Lənkəran